Salam Azərbaycan, salam hörmətli televiziya tamaşaçıları. İndiki zaman proqramı efirdədir. Studiyada İnqilab Şirinbəylidir. Məlum olduğu kimi 44 günlük vətən müharibəsindən sonra məhz noyabr ayının 10-da üç tərəfli saziş imzalandı. Və bu sazişə əsasən Azərbaycan ərazilərində işğaldan sonraki dönəmdə asayişin təmin olunması, eyni zamanda ərazilərin təmizlənməsi, ərazidə təhlükəsizlik tədbirlərinin həyata keçirilməsi ön plana çıxdı. Lakin ötən dövr ərzində mənfur qonşularımız sazişin şərtlərinə əməl etməməklə yanaşı, eyni zamanda minaladıqları ərazilərin xəritələrində hələ bugünə kimi Azərbaycana verməyiblər. Və nəticə etibarilə ötən dövr ərzində həm dinç sakinlər arasında, eyni zamanda məlum olduğu kimi iyun ayının 4-də Kəlbəcər rayonunun ərazisində jurnalistlər öz vəzifə borçlarını yerinə yetirərkən əraziyə bastırılmış minanın qurbanına çevrildilər. İşğaldan azad olmuş ərazilərdə əhalinin təhlükəsizlik tədbirlərinin, dinc əhalinin, eyni zamanda hərbiçilərin təhlükəsizlik tədbirlərinin ön plana çıxması xüsusilə diqqət çəkir. Biz də məhz bugünkü verilişimizdə işğaldan azad olunmuş ərazilərdə əhalinin təhlükəsizlik məsələləri, eyni zamanda erməni terrorundan qorumaq üçün hansı addımlar atılmalıdır, bu səpkidə bir müzakirə aparacağıq və mən istəyərdim bugünkü müzakirədə iştirak edən qonaqları sizlərə təqdim edim. Fərman Nəbiyev, Mingəçevir İşıqları qəzetinin, eyni zamanda Minyus saytının baş redaktoru və təsisçisi, əməkdar jurnalist. Elçin İsayev, Qarabağ döyüşlərinin iştirakçısı, Qarabağ qazisi. Elçin müəllim, xoş gördük. Hər birinizi salamlayıram və istəyərdim, Fərman müəllim, ilk sualı sizə ünvanlayayım. Siz necə düşünürsünüz 44 günlük müharibədən sonraki dönəmdə işğaldan azad olmuş ərazilərdə təhlükəsizlik tədbirlərinin həyata keçirilməsi baxımından hansı addımlar atılıb və mənfur qonşularımızın məhz üç tərəfli sazişə əməl etməməsi hansı acı nəticələrə gətirib çıxarıb? Ümumiyyətlə, üç tərəfli sazişdə bir çox bəndlər var ki, yəni onların təbii, yəni ərazilərin təhlil verilməsi, digər məsələlər yerinə yetirilibdir. Amma orada artıq yerinə yetirilməyən bəndlər də var. Normalda, Cənab Prezident dediyi kimi, müharibə başa çatıb. Yəni, artıq müharibə başa çatıbsa, biz dinç dövrə qayıdırıq, dinç dövrün qaydaları ilə yaşamalıyıq. Və normal, sivil dünyada qarşı tərəf basırdığı minaların yerini, əslində, xəritəsini bizə təqdim eləməlidir. Çünki, təbii, biz müharibən başa çıxırıq ki, əgər müharibə gedirsə, bir tərəf özündən digər tərəfdən qorunmaq üçün mina bastıra bilər. Hətta bəzən deyirlər ki, erməni tərəfi güya bu minalardan hara gəldi bastırdı. Əslində, belə olmur. Çünki bu ərazilər zaman-zaman, deyək ki, ələ keçir, qayıdır. Deyək ki, bir tərəf digər tərəfdən yeri azad eləyəndə, təbii ki, o ərazilərdə özü bilir harada minaları bastırdı, minaları çıxardır. Əgər təzdən oranı tərk edirsə, minaları bastırır. Yəni, dünyada praktikasında qayda belədir. Amma normalda qarşı tərəf, xüsusən erməni tərəf, beynəlxalq qanun verici, beynəlxalq normalları kobuz şöhrətdə pozur. Baxmayaraq ki, indi artıq, məsələn, son vaxtlar erməni əsirlərinin qaytarılması ilə bağlı böyük skandal yaradır beynəlxalq təşkilatlarının yanında. Amma indi belə məlum olur ki, hər gün Azərbaycan vətəndaşları əslində dinç dövrdə, Azərbaycan vətəndaşları, Azərbaycan hərbçiləri həlak olur və indi axır artıq son statistikaya görə müharibə 2-ci Qarabağ savaşı bitəndən sonra 85 nəfər yaralanıb, 21 nəfər isə dünyasını dəyişib, həlak olub. Dediyiniz Kəlbəcər hadisəsində də 3 nəfər artıq, dünən biz məlumat aldıq ki, dünyasını dəyişdi, həlak oldu. 4 nəfər ağır yaralanıbdır. Bu deməkdir ki, qarşı tərəf beynəlxalq qanunvericiliyə heç bir şəkildə əməl etmədən sadəcə bildiyini eləyir. Yəni, artıq bilirsiniz, Azərbaycan prokuroru bununla bağlı beynəlxalq təşkilatlara müraciət ünvanlandı. Bu deməkdir ki, onları düz yola qaytarmaq üçün biz istəyirik ki, beynəlxalq təşkilatların təsir gücündən istifadə edək. Və başqa bir məsələ də var ki, bu minalar sadəcə zaman-zaman, indi hətta bəzən mənbələr deyir ki, bunlar 90-cı illərdə bastırılıbdır, indiki dövrə aid deyilir. Amma hətta 90-cı illərdə olsa belə biz inanmırıq ki, onların əlində minaların haradan bastırılması ilə bağlı məlumat olmasın. Mən belə hesab edirəm ki, təbii, Azərbaycan Ermənistana kifayət qədər gücü var ki, təsir eləsin. Amma eyni zamanda beynəlxalq təşkilatlar, hansı ki, Ermənistanın müharibə vaxtda yanında idi, onu hər vəşdə müdafiə edirlər. İndi hər şeydən üstün bir insan var.
Yani insan faktörü var. Müharibə bitibsə, bu onlar Ermənistana təsir eləməlidirlər ki, artıq bununla bağlı bir qəti qərar versinlər. Hətta bu təkcə bu minalardan getmir. Bilirsiniz də, müharibə vaxtı Ermənistan tərəfdən Azərbaycana xeyli hərbi sursatlar atılıbdır. Partlamamış sursatlar. Onlar da istənilən zaman partlaya bilər. Bu da bir təhlükədir. Mən düşünürəm ki, bununla da bağlı təbii Azərbaycan tərəfi siz bayaq qeyd elədiniz öz gücü ilə, anamayın gücü ilə, sonra Türkiyənin gücü ilə kömək edir. Amma eyni zamanda Rus sülh məramları hansı ki onların hələlik istifadəsində olan ərazidə bu işi həyata keçirirlər. Amma mən düşünürəm ki, beynəlxalq təşkilatlar Azərbaycan dəstək verilməlidir. Çünki mina dünyanın müxtəlif 70-dən çox ölkəsində mina basdırılıbdır. Əslində bunları təmizləmək üçün illər lazımdır. Həm də anama deyir ki, mənə ən aşağısı 10-15 il vaxt lazımdır. Amma mən hesab edirəm ki, hətta daha çox uzun zaman lazım ola bilər ki, bu minalar təmizlənsin. Minalarla bağlı məsələyə biz beynəlxalq hüquq çərçivəsində yanaşsa, beynəlxalq hüquqda piyada əleyhinə minaların, belə deyək, şəxsiyyət əleyhinə, insanlıq əleyhinə işlədilməsi qadağandır. Amma ermənilər bunun fərqinə varmadan, yəni ümumiyyətlə ermənilər üçün heç çox beynəlxalq hüquq norması, insanlıq amili, bəşəri dəyərlər təbii ki, olmayıbdır. Bu nöqteyi nəzərdən onlar xüsusən Azərbaycan işğal etdikləri ərazilərdə saysız hesabsız və hətta ilkin məlumata görə, dəqiqləşməyən məlumata görə 4 milyonun üzərində minalar basdırılıb. Ümumiyyətlə işğaldan Azərbaycanın onlar zamanında işğal elədikləri ərazilərində. Minalarla bağlı əhalinin maarifləndirilməsi xüsusi önəm daşıyan hallardan biridir. Siz bir keçmiş hərbiçi kimi, keçmiş döyüşçü kimi bununla bağlı vətəndaşlarımıza nə deyərdiniz? Aparatın bayaq qeyd elədi. Anamanın verdiyi məlumat ki, 10-15 il ərzində bu ərazilər minadan təmizlənməlidir. Ancaq əsuslar olsun ki, bizim işğaldan azad olunmuş ərazilərdə ərazilərin keçmiş vətəndaşları deyək, bizim qardaş Qaşqın məcbur köçkün yollaşları öz yaşadığı kəndə əraziyə getmək istəyənə anlayırıq. Gedirlər və görürük ki, getdikləri müddətdə də hadisələr baş verir. Düzdür, vətəndaşların səbirləri yox, çatmır 10 il, 15 il gözləməyə. Bunun üçün biz nə etməliyik? Belə bir sual çıxır ortalığa. Bunun üçün ilk növbədə, yəni mən hesab edirəm ki, anamanın bugün təmizləmə apardığı ərazilər pasportlaşmalıdır. Vətəndaşlara yol xəritəsi verilməlidir, təqdim olunmalıdır. Hansı ki, öz ərazisinə, öz yaşadığı kəndi ziyarət etmək istəyənlərdən gedir söhbət. Minaların barəsində bir keçmək üçün deyə bilərəm ki, 2 cür mina var. Yəni, minalar əsasən bastırılır gediş-gəliş yollarında, yaşayış məntəqələrinin içərisində, torpağa və kol-kösə qoyulur. Bunların da içində ən təhlükəsi piyada əleyhinə olan minalardır. Bunların da hal-hazırda ən təhlükəsi plastik minalar deyilən bir minaları var. Müharibənin də öz qanunları var, bilirik. Müharibənin qanunlarında, amma ermənilər tərəfindən aparılan müharibədə heç bir qanun yoxdur. Heç bir qanun əməl eləmirlər. Elə qanunlarla biri oldu ki, məğlub olmuş tərəf bastırdığı minaların xəritəsini verməlidir. Bunu da baxmayaraq ki, beynəlxalq təşkilatda müraciət eləmişik. Əfsuslar olsun ki, bugünə kimi də o xəritədə təqdim olunmayıbdır. Bunun üçün vətəndaşlar mütləq qaydada verilən tövsiyələrə riayət eləməlidirlər. Düzdür, statistikaya baxanda anamanın 2013-2017-ci illərdə özünün verdiyi statistikasına görə bir il ərzində cəmisi 4-5 kvadrat kilometr sahə təmizlənibdir. İndi belə bir təşkilat var, beynəlxalq təşkilat var, mən bunun adını sizə deyim, Land Monitor Report təşkilatı var. Onların apardığı araşdırmaya görə Azərbaycanda ən azı 350-830 kvadrat kilometr sahə minalardan çirklənibdir, təmizlənməlidir. Bu çox da ola bilər. Əgər statistikanı götürəndə anamanın fəaliyyətini və eyni zamanda da təmizləyə ərzə götürəndə, bəli, bu gəlib çıxır ərzə 15 ilə qədər çəkir. Anama da öz növbəsində, ilk növbədə həmin ərazilərə gedən yolları təmizləyir, həmin yolları və yaşayış məntəqələrini təmizləyir. Bunlar təmizləndən sonra, bəli, icazə veriləcəkdir. Onun da işini gözləmək ehtiyacı yoxdur. Əsasən təhlükəli zonlar qalacaqdır əkin sahələri və meşə zonası, dağ ətəyi zonaları. Bunlar, bəli, bunlar təhlükəli qalacaq, çünki bunların təmizlənməsi
çok büyük vakt aparır arazinin büyüklüğüne göre. Üstəgəl də bugün artık elan edirlər ki, baxmayaraq ki, beynəlxalq təcrübə öyrənilir, Pakistanın, İsrailin, Türkiyənin, Rusiyanın min axtaranları bugün Azərbaycana gəlib qardaş köməkli göstərirlər. Ancaq min axtaran qurğuların, avtomobillərin, texnikanın həmin ərazini təmizlədikdən sonra hələ o demək deyil ki, ora tam təmizlənir. Ondan sonra minalar, yəni sapyorlar deyirik də, min axtaranların nəzarətindən çıxandan sonra ora pasportlaşır və xəritə verilir. Yəni burada tövsiyəm vətəndaşı odur ki, ilk növbədə Panamanın, müəyyən qurumların verdiyi tövsiyələri göstərdiyi yoldan kənara çıxmaq olmaz. Yəni bu təhlükədir, birbaşa sənayət üçün təhlükədir. Minanı görəndə vətəndaş da gedir ziyarət edir. Əgər orada mina təhlükəsi, minanı görürsə, ilk növbədə 102, 112 xidməti var, yəni fövqəladə hallara müraciət eləməlidir. Yerindən tərpənməlidir, dur göstərişini verməlidir ətrafdakılara, heç nəyə toxunmalı deyil, heç nəyə. Sadəcə olaraq gözləməli, müvafiq qurumlar gəlməlidir, həmin minanın zərərləşdirilməsi, həmin ərazini özü də qeyd edə bilər, gələnə kimi təqdim eləməlidir ixtisaslaşmış təşkilatın adamları. Təşəkkür edirəm. Yeri gəlmişkən, deyim ki, məsələn, siz bayaq dediniz, doğrudan da biz qeyd elədik. Minaların təmizlənməsinə bağlı uzun zaman lazımdır. Məsələn, o Yugoslaviya dağılandan sonra Xorvatiyanın təmizləməsi 20 ilə başa gəldi. Yəni, sonra məsələn, Mozambikdə mina təmizləmək 23 ilə başa gəldi. Yəni, bugün üçün doğrudan da böyük bir zamana ehtiyacı var. Fərman müəllim, burada diqqət çəkən məqamlardan biri xüsusən beynəlxalq təşkilatların məsələləri olan münasibətidir. Məlum olduğu kimi, minalar əleyhinə beynəlxalq konvensiya fəaliyyət göstərir və təbii ki, Ermənistan bu konvensiyanın bir mənalı şəkildə əməl eləmir o konvensiyanın tələblərinə, şərtlərinə və mən qayıtmaq istəyirəm bizim həmkarlarımızın Kəlbəcər ərazisində minaya düşməsi hadisəsinin üzərinə. Təsəvvür edin ki, beynəlxalq təşkilatlarına, siz qeyd elədiyiniz kimi, Azərbaycan Baş Prokurorluğu tərəfindən eyni zamanda dünən Mətbuat Şurası bundan bağlı qərar qəbul elədi. Müxtəlif təşkilatlar, ambusman aparatı bunlar beynəlxalq qurumlara, bir çox ölkələrə rəsmi qaydada müraciətlər göndərdilər. Məsələn, Avropadan gələn qəribə bir reaksiya var. Dünya Mijatoviç belə bir açıqlama veribdir. Biz baş vermiş hadisəyə təəssüflənirik, amma yenə də burada erməni amilini, erməni faktorunu vurgulamırlar. Bu beynəlxalq təşkilatların bu məsələlərə ikili standartla yanaşması sizcə nədən qaynaqlanır? Niyə bugün beynəlxalq təşkilatlar özləri bilə-bilə ki, bu məsələlərdə Azərbaycan haqq tərəfdir, ermənilər beynəlxalq hüquq normalarını pozurlar, əldə olunmuş razılaşmalara əməl etmirlər və bəşəri cinayətlərini törətməkdə davam edirlər. Gəlin biz bu son 30 ili götürək. Yəni Ermənistan Azərbaycanın xeyli ərazisini işğal etmişdi. Beynəlxalq təşkilatlar da hətta deyək ki, ATƏT-in Minsk qrupu illərlə dırnaqarası çalışırdı ki, bu torpaqları bizə qaytarsın dinç yolla. Nə baş verdi? Beynəlxalq təşkilatlar əslində yüksək bir qurum sayılırdı. Heç bir iş görmədi. Yaxud müharibə gedən 44 gün ərzində siz cənab prezidentin ayrı-ayrı informasiya agentliklərinə, müsahibələrinə diqqət yetirək. Hətta İlham Əliyev belə çıxışına dedi ki, sadəcə elə bil prokuror kimi danışır, elə bil bizim üzümüzdə hücuma gəlir. Müharibə Azərbaycan başlamamışdı, Ermənistan tərəfi başlamışdı, Azərbaycan da sadəcə əks hücuma keçmişdi. Bu sir deyil ki, illər boyu erməni diasporu, ermənilər müxtəlif beynəlxalq təşkilatlarda təmsil olunurlar. İndi gəlin qəbul eləyək ki, bizlə müqayisədə, yəni kiçik millətlər hesab edirlər ki, onlar daha çox aşınmaya məruz qala bilərlər, onlar itə bilərlər. Ona görə də onlar illər boyu dünyanın müxtəlif yerlərində çalışırlar ki, ən ciddi təşkilatlarda təmsil olunsunlar. Yəni bir-birinə kömək eləməklə. Bugün də həmən dediyimiz beynəlxalq təşkilatlarda erməni lobbisinin, Ermənistan havadarları olan insanlar çalışırlar. Hətta təkcə ermənilər yox, bəzən erməni təsirinə olan başqa millətlərin nümayəndələri. Və təbii ki, bugün adamlar müxtəlif yollarla Ermənistanı müdafiə edirlər. Hətta biz baxırıq, müharibə başa çatıb, amma bugün ATƏT-in Minsk qrupu təzədən fəallaşıb və yenidən bizi, Ermənistanı masa ətrafına çağırır. Cənab Prezident təbii ki, onu məsələ bir mənalı şəkildə son qoydu ki, müharibə bitibdir. Artıq buna ehtiyac yoxdur.
İndi normalda həmən qurum getməlidir Ermənistana. Deməlidir ki, qardaş, xəritələri qoy ortalığa. Sonra sərhəd bölgəsində problemlər yaradırsan. Çünki bilirsiniz, 30 il ərzində Azərbaycanla Ermənistan sərhədi müəyyən edilməyibdir. Nə baş verir? Çünki Sovetlər dağıldı. Baxmayaraq ki, hər iki tərəfin əlində xəritələr var. Amma Ermənistan tərəfi sadəcə saxta xəritələr bir ortalığa qoymaqla çalışır ki, əslində bu prosesi pozsun. Biz beynəlxalq təşkilatlardan heç vaxt ədalət görməmişik və bu gün də o davam edir. Biz əslində müharibəni biz nəyin hesabına olduq? Öz gücümüzlə olduq. Özümüzə inandıq, daxili xalqla bir hökumətin birliyi oldu. Təbii ki, Türkiyə bizim yanımızda oldu və mən düşünürəm ki, əslində biz növbəti addımları da bu birliklə nümayiş etdirəcəyik. Normalda təbii ki, Azərbaycan hökumətinə, Azərbaycan xalqına beynəlxalq təşkilatlar bugün o ciddi problem var, minaların təmizlənməsində kömək eləyə bilər. Biz hətta köməyə gözləyirik. Hesab edirik ki, ən azından bir insanlıq normalarına görə onlar sadəcə təkliflər eləyəcəklər ki, bəlkə biz də bir dəstə göndərək, bir qrup göndərək. Amma hələlik biz bunları işitmirik. Məsələn, Türkiyə Azərbaycana sağ olsun, əvvəl bir fevral ayında bir 15 mina təmizləyən maşın verdi, may ayında yeni 5 maşın verdi, sonra bu mina axtarmaq üçün itlər göndərdilər, bir 10 dənə it göndərdi. Yəni, bugün canlı qüvvəsi ilə Azərbaycanın yanındadır. Bu deməkdir ki, əslində Türkiyə daima Azərbaycanı müdafiə etdi və əslində bir misal var idi, Türkün Türklə başqa dostu yoxdur. Biz bir-birimizə güvənib addım atırıq və onlar istəsə də, beynəlxalq təşkilatlar istəsə də, istəməsə də biz öz yolumuzdayıq, biz haqq yolundayıq və bizi qabağımıza ala bilməyəcəklər. Amma sadəcə, məsələn, mən məlumat aldım ki, əslində Azərbaycan Avropa Məhkəməsinə də bu ərazilərin minalanması ilə bağlı müraciət edibdir. Hətta biz düşünürük ki, bu məsələ davamlı olmalıdır. Hətta ayrı-ayrı təşkilatlar, yerlərdə, deyək ki, o minadan zərər çəkən insanlar bu müraciətləri artırmalıdırlar. Yəni, bir-iki müraciətlə bu iş bitməməlidir. Həmən ərazilərə səfərlərlə bağlı, doğrudan da, məsələn, bəzən mənim görəyimdən keçir ki, Kəlbəcər azad olunub, mən gedim Kəlbəcəri görüm, mən digər ərazilərə baş çəkim. Yəni, bu bir təbii hissdir, xüsusən də 30 il əvvəl, 25-28 il əvvəl o ərazilərdən didərgin düşmüş insanların içində bir niskil var. Ən azından öz dədə-baba torpağının bir daşını görmək, qırağacını görmək, qəbrini ziyarət eləmək. Amma bir şeyi unutmayaq ki, o ərazilər hələli təhlükəlidir. Bugün deyək ki, biz gedib balaca bir daşı və yaxud da qəbrimizi ziyarət edə bilərik, amma oradan sağ qayıtmaya bilərik. Yəni, bu ərazilərin hər addımı mina ilə doludur. Və biz bilmirik, arda var. Təsəvvür edək ki, hətta dünənki hadisədə maşın, hansı ki o maşın təmizlənmiş yolla gedibdir, baxın, o da minaya düşdü. Xüsusən də müəyyən piyada əleyhinə minalar çox təhlükəlidir. Çünki xüsusi, əvvəl də qeyd olunur ki, plastik qablarda yerləşir. Yəni, bu baxımdan biz sadəcə bu qədər dözmüşük, biraz da dözməliyik. Amma sadəcə çalışmalıyıq ki, biz necə kömək eləyək ki, bu ərazi daha tez təmizlənsin. Hətta mən eyni zamanda qeyri-hökumət təşkilatlarına da bir çağırış eləmək istəyirəm. Çünki Azərbaycanda, baxın, o Qeytələrə Dövlət Dəstəyi Şurasının zamanında 400-500 ildə 600 təşkilat qrant alırdı. İndi, mən istəyirəm, indi onlar səslərini çıxarsan, xüsusən də ekoloji təşkilatlar, digər təşkilatlar ki, qardaş, biz bu minaları təmizlənməsində qeytə olaraq dövlətə necə kömək eləyə bilərik? Yəqin məlumatınız var, məsələn, bu Brüsseldə bir təşkilat var, qeyri-hökumət təşkilatı və uzun illərdir ki, onlar minaların təmizlənməsi ilə məşğuldurlar. Özə təşkilat bunun üçün bir spesifik yol seçibdir. Maraqlı nədir? Sovullar yoxdur. Onlar sovulları öyrədirlər. Sovullar çox rahatlıqla gedib minaları tapır. Baxın, məsələn, əslində prosesdə itlər də iştirak edir. Amma itlər çəki baxımından ağır olduğu üçün partlaya bilir. Amma təcrübə göstərir ki, indiyə qədər, baxmayaraq ki, həmən təşkilat 20 ildən çoxdur ki,
bu istiqamətdə çalışır. Bir çobul da tələf olmayıbdır. Və mən ümid edirəm ki, Azərbaycanın qeyri-hökumət təşkilatları bu istiqamətdə, indi yeni agentlik yaranıbdır, qeyrilərə dövlət dəstək agentliyi, ora layihələrini verə bilərlər, təşəbbüslərini verərlər. Hətta deyək ki, o dediyim o xaricdəki təşkilata izləməyə gedə bilərlər. Yəni biz bu istiqamətdə çalışmalıyıq, biz dayanmalı deyilik. Nə qədər ki dayanırıq, təbii vaxt uzanacaqdır. Və bir təkcə bir ana-mana, yaxud da Türkiyədən gəlmiş bir qrupun gücü ilə bu minaların təmizlənməsi uzun illər sərf edir. Və biz hər birimiz sadəcə bu işə töhfə versək, xüsusən də qeyri-hökumət təşkilatları, mən düşünürəm ki, prosesi sürətləndirmiş olaraq. Tamamilə doğrudur. Qeyri-hökumət təşkilatları demişkən, dünən elə daha doğrusu hadisə baş verən günü, yəni iyun ayının 4-də qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi də bir canlı yayım keçirdi. Onlar da dünyanın müxtəlif beynəlxalq təşkilatlarına müraciətləri göndərdilər və qeyd elədiyiniz kimi bu sahədə əməkdaşlığın aparılması və intensiv hərəkətlərin həyata keçirilməsi olduqca vacibdir. Elçin müəllim, necə düşünürsünüz? Müharibədən sonra erməni terrorundan qorunmaq üçün biz hansı addımlar atmalıyıq və Azərbaycanın müvafiq strukturları bu istiqamətdə digər başqa hansı addımlar atmalıdır? Bayaqçı sualınızı davamı kimi istədim, deyəm mi? Buyurun. Bu teoda terrordur. Kəlbəzər hadisəsinin, Kəlbəzərdə minaya düşmüş jurnalistlərlə bağlı ilə bilinməsin, bu özü terrordur. Çünki vətəndaşları, əsasən də jurnalistləri, əgər harasa müşahidə edib aparırlarsa, çəkiş, veriliş orada tədbir keçirilirdi, veriliş çəkirdilər. Həmin Kəlbəzərin arasında Suluq kəndidir, ondan qabaqçı kənddə də çəkiliş olubdur. Bu yol təmizlənmiş olub. Təmizləmiş yolla gedəndə bunlar minə düşüblərsə, demək orada artıq diversiya hadisəsi baş verir. Bəli, elə mən o məsələni istəyirdim, o məsələyimiz müzakirə edək. Bu hadisə sübut edir ki, ermənilərin terroru davam edir. Yəni, ermənilər sakit durmayıblar, terrorla məşğul olmayacaqlar da. Bugün Ermənistəndə baş verən siyasi tələtumda da görürsən ki, o keçmiş rəhbərlərin ifadələri, verdiyi intervüləri baxırsan ki, bunlar artıq həmin sazişi heç tanımırlar və hakimiyyətə gələcəklərsə, bütün o sayışın üstü xət çəkəcəklər. Gələn qüvvələr də hamısı keçmiş terrorçu qüvvələrdir, köçərənlərdir, sərkisiyanlardır. Bunların, elə bunların hər danışığı terrordur. İstər 30 il öncə, istər indi. Azərbaycana qarşı həmişə ikili standart olub, Azərbaycana qarşı həmişə haqsızlıq olub, beynəlxalq səviyyədə. Minsk qrupun fəaliyyətini elə araşdırmada görürsən ki, farklı bizə qarşı ikili standartdan yanaşıblar. Bugünkü bizim haqq qələbəmizi də onlar qəbul eləmirlər, həzm eləmirlər. Qəbul etmirlər ki, biz öz torpaqlarımızı az eləmişik. Bizi az qalırlar agresor kimi göstərsinlər beynəlxalq səviyyədə. Hətta Macronun, Fransanın prezidentinin çıxışına baxırsan ki, elə çıxış edir ki, biz elə bir ki, onları zəbt eləmişik. Ermənistanın ərazi bütövlüyünü pozmuşuq. Bu davam eləyəcək. Bunun erməni terrorunun qarşısını almaq üçün ermənilərdən daha üstün olmalıyıq. Onun diaspora təşkilatmasında da onun fəaliyyətində də biz daha üstün olmalıyıq ki, beynəlxalq səviyyədə haqq işimizi sübut edə bilək. Burada medianın böyük rolu var. Yəni, xaricdə görür ki, mediadan nə qədər saxta məlumatlar sızdırırlar. Erməni tarixini elə forma təqdim edirlər ki, inandırırlar ki, bəli, Ermənistan kimi dövlət olub, böyük Ermənistan olubdur və onlar bir növ haqlı çıxırlar. Bunun qarşısını almaq üçün əsas təbliğatdır. İstər bizim bu mövzu ilə bağlı olaraq ərazilərə, işğaldan azad olmuş ərazilərə gedən vətəndaşlarının məlumatlandırılmalıdır, təbliğatlandırılmalıdır. Eləcə də beynəlxalq səviyyədə təbliğatımızı gücləndirməliyik. Elə yer gəlmişin o son günlərin hadisəsi də onu sübut elədi. Hansı ki, erməni terrorçuları Azərbaycanın sərhədini keçib minalanmağa çalışırdılar. Hansı ki, həbs olunurlar, indi onların mühakiməsi gedir. Yəni, onlar hər vəclə çalışırlar ki, o köhnə xislətlərini davam etdirsinlər. Ona görə də bizim hərbçilərimiz, vətəndaşlarımız kifayət qədər ayıq sayıq olmalıdırlar. Yəni, biz çalışmalıyıq ki, hər hansı bir şübhəli əşya görsək, fərqi yoxdur, o Bakıda da ola bilər, digər yerlərdə ola bilər. Biz erməni terrorçularının vaxtı ilə Azərbaycanın müxtəlif bölgələrində
həyata keçirilə terrorları unutmalı deyilik. Yəni, onlar sadəcə qanı ilə, canı ilə susanmış millətdir. Ona görə bir çalışmalı ki, bunun qarşısını alaq və kifayət qədər diqqətli olmalıyıq. Hər an sadəcə harada nə baş verir, metroda mı, avtobusda mı, yolda mı, küçədə mi, naməlum bir əşyə görəndə mi? Sadəcə dövlət orqanlarına dərhal məlumat vermək lazımdır, yaxınlaşmaq lazımdır. Yəni, bu şeyləri biz eləməliyik ki, hadisə baş verməsin. Herman müəllim, burada xüsusən belə deyək, düşündürücü və diqqətlərin üzərinə yönəldilməsi vacib olan amillərdən biri sakinlərin müxtəlif yollarla həmin işğaldan azad olmuş ərazilərə keçmək cəhdləridir və hətta keçiblər. Düzdür, bununla bağlı Daxili İşlər Nazirliyi müəyyən mənada bir mübarizə tədbiri həyata keçirir. Eyni zamanda Müdafiə Nazirliyinin ərazidə olan deyək ki, hərbi birləşmələri. Amma burada yenə də problemin olduğu ön plana çıxır. Həqiqətənmi tam şəkildə hər iki qurum o ərazilərə nəzarət edə bilmirlər. Yoxsa burada neqativ hallar mövcuddurmu ki, o sakinlər ərazilərə keçirlər və orada da minaya düşürlər. Məlum olduğu kimi, yəqin ki, hər birimizin yadımızdadır. Məsələn, düz o icazəli şəkildə onlar keçmişdilər. Elə jurnalist yenə həmkarlarımızdan biri öz ailə üzvlərindən birgə Füzuli rayonunda minaya düşdü. Ondan sonraki mərhələdə gizli yollarla keçən yenə Ağdam sakini, Füzuli sakini, Zəngilan sakinləri minaya düşdülər. Bununla bağlı müvafiq dövlət orqanlarının fəaliyyəti necə qiymətləndirilməlidir və sizin bir jurnalist Malist kimi, bir ictimaiyyat adamı kimi tövsiyəniz nədən ibarətdir? Biz biraz əvvəl də qeyd elədik. Əslində, işğaldan azad olunmuş ərazilər, deyək ki, Ağdam rayonu, Kəlbəcər rayonu, digər ərazilər bizdə olsa belə, ərazilərin xeyli hissəsi minalandığından orada bizim hərbçimizin, yaxud da digər qurumların birbaşa həmin əraziyə girməsi mümkün deyil. Yəni, təbii ki, ola bilər ki, vətəndaşlar dolayıla hətta həyatlarını riskə qoyaraq həmin ərazilərdən keçməyəcək göstərələr. O bir variantdır. Başqa bir məsələ, təbii ki, sir deyil ki, bəzən orduda, xüsusən də məsələn, sərhəd qoşunlarında müxtəlif vasitələrlə, deyək ki, kimisə şirinlikləndirirlər, o vasitələr hesabına adamlar sərhədi, deyək ki, ərazini keçirlər. Yəni, biraz kimsə məsuliyyətsiz olur. Amma bütün bunlara baxmayaraq, bu çox ciddi məsələdir. Yəni, biz hər birimiz sadəcə vətəndaş olaraq birinci həyatımızı qorunmalıyıq. Çünki bu həyat bizə bir dəfə verilibdir. Bunu itirmək çox asandır. Xüsusən də gedəcəyimiz ərazidə. Dövlət qurumlarının təbii bu istiqamətdə xüsusən də vəzifəli şəxslərin məsuliyyəti artırılmalıdır. Mən hətta düşünürəm ki, gün qanunsuz yerə sərhədi keçən insanlarla bağlı bir cinayət indi yaxın ki, o məsələyə indi baxılır. Cinayət məsuliyyətinə qədər getmək lazımdır. Sadəcə indiki halda inzibati məsuliyyətdir. Çünki sərtləşdirilməlidir. Adamlar bilməlidir ki, əgər fərqi yoxdur, bir gün buranı keçdin, sabah başqa bir sərhədi keçdin, eyni dərəcədə bir ağırlaşdırıcı məsuliyyət tədbirləri görülməlidir ki, çünki insanlar yadıza gəlir bu maska məsələsində də vətəndaşlara tövsiyə edirdik ki, maska taxın, gəlin virusu azaldaq, amma nə baş verir, insanlar buna getmirdilər. Amma sonda müəyyən o inzibati cərimələr tətbiq olunandan sonra insanlar hesab elədilər ki, təbii, maska taxmaq lazımdır, müəyyən qaydalara əməl eləmək lazımdır. Bu mənada mən düşünürəm ki, ola bilər qanunvericilə biraz sərtləşməyə ehtiyac var. Amma başqa bir məsələ var, bayaq da qeyd olundu. Bu istiqamətdə medianın rolu artırılmalıdır. Xüsusən, məsələn, sosial çarxların verilməyi, tele debatların aparılması, talk show-lar aparılması bu istiqamətdə, hətta bu minəyə düşənlərin yaxınları ilə bağlı müsahibələr ola bilər, onları verilişlərə dəvət edə bilər ki, siz xəbəri zəhər edinmi ki, bu adam ora gedirdimi? Yəni, bu informasiyalar, xüsusən də bu informasiyalar daha çox insanların olduğu sosial şəbəkələrdə yaymaq lazımdır. Bəli, ictimai nəzarət gücləndirilməlidir bu sahədə də. Yəni, eyni zamanda informasiyanın yayılması məsələsi var. Çünki birisi də, xüsusən də gənclərin daha çox olduğu yer müxtəlif sosial şəbəkələrdir və biz çalışmalıyıq ki, bu informasiyaları xüsusən də oradakı qruplarda yayaq. Yəni, məlumatı daha maraqlı formalarda təqdim edək. Biz bəzən informasiyanı quru halda, insanların qəbul edilməyəcək formada, məsələyək ki, axırıncı məlumatı quru halda yaydılar. Amma bunu daha dolğun, daha maraqlı formada sevmək, bununla bağlı belə kliplər çəkmək olar. Mən düşünürəm ki, variantlar çoxdur və bizim
bayağı elədiyim kimi qeyri-hökumət təşkilatları, eyni zamanda media hansı ki agentlik fəaliyyətə göstərir. Bu istiqamətdə layihələrə dəstək verməli. Bugün dövlətin daha çox vacib duyduğu, ehtiyac duyduğu məsələlərə pul ayırmalıyıq. Bu pul, dediyim kimi, bayaq dediyim kimi, minaların təmizlənməsi ilə bağlı, bu praktik təlimlərin artırılması, o bayaq, deyək ki, kimsə qərbdə bu işi çobullarla işləməyə bacarlarsa, biz də bunu öyrənməliyik. Başqa bir iş, bu media təbliğatın qurulması, bununla bağlı vəsait ayrılmalıdır. Yəni, cəmiyyətin daha çox ehtiyac duyduğu məsələləri biz diqqətə ayırsaq, təbii ki, problemin həllinə kifayət qədər dəstək göstərə bilərik. Çox sağ olun. Ermənistanın hərbi siyasi rəhbərliyinin ümumilikdə Azərbaycana və bu coğrafiya olan münasibəti və həyata keçirdikləri addımlar, törətdikləri bəşəri cinayətlər göz önündədir. Təbii ki, Fərman müəllimin də qeyd elədiyi kimi, indiki məqamda, indiki situasiyada ən həssas diqqət göstəriləsə sahə məhz işğaldan azad olmuş ərazilərdə vətəndaşlarımızın təhlükəsizliyinin təmin olunması məsələsidir. Siz necə düşünürsünüz? Bu sahədə həyata keçirilən təhlükəsizlik tədbirlərini yetərli saymaq olarmı? Və əgər yetərli deyilsə, bugün hansı sahələrdə problemlər var? Və hansı addımlar atılmalıdır ki, bu təhlükəsizlik tədbirləri gücləndirilsin? Dövlət tərəfindən bütün yetərli tədbirlər görülür. Ancaq bayaqdan minalardan danışırıq, bu ərazilər təkcə minalardan çirklənməyibdir. Bu ərazilər eyni zamanda döyüş əməkləri gedən zona da güllədi, mərmidi, mərmi qalıqlardı, partlamamış mərmilər var, adi qırıntılar var, qəlpə qırıntıları. Bilirik ki, min axtaranlar xüsusi detektorlarla, elektromagnitalara göndərmələ onu tapırlar. Bu da əgər orada mərmi qalıqları, qırıqları, giliz olur, adi giliz güllələr olanda o min axtaran üçün bir çətini yaradır. Onun ucubatından ərazilərin minadan təmizlənməsi çox böyük vaxt sərfət aparır. Yəni, cəmaat bunu bilməlidir ki, yəni, tək söhbət minadan getmir. Eyni zamanda mina zərərsizləşdirə bilər, partlamamış mərmilər var. Bunlar özü təhlükədir başdan əvvəl. Onlar korroziya oranda da öz-özünə partlayır. Eyni zamanda toxunanda da partlayır. Bunun detonatorları var. Bunların düzdür, içində bayaq minadan danışır, ən böyük təhlükəsi hansı ki, beynəlxalq konvensiyada qadana olmuş, hətta müharibə edirsə, müharibə öncə qanunları var, silahlar var. Bakterioloji, bioloji, kimyəvi nüvələr qadağandır. Eyni zamanda bəzi minalar var ki, məsələn, ona deyirlər, qurbağa deyirlər minalar var, piyada əleyhinə, o tapdılan sonra hop, atılır, hansı 40, 50, 70 santim məsafələrdə partlayır, o insanı yəni ölümünə, 70-80 faz ölümünədir. Ya da ki, bir dəfə ayaqlarının içində üzür. Tam şikəsi ayaqlarından. Bunlar qadağandır. Plastiklər qadağandır. Çünki plastiklərin üstü plastik olur, içi metal qırıntılardır. Onu detektor tuta bilmir. Bunlar da qadağandır. Yəni, belə minalar bugün ərazilərimizdə çoxdur. Dövlət də bu tədbirləri görür. Bax, həmin dediyim o LED monitor reportun verdiyi məlumata görə, Azərbaycanda hələ ilkin hesablamalara görə, minaların, tək minaların təmizlənməsinə 600 milyondan yuxarı dollar pul lazımdır. Yəni, bu, dövlət də bu istiqaməti işləyir, beynəlxalq təşkilatlara müraciət edibdir, yəni, kömək istəyibdir, tək Azərbaycanın gücündən deyil. Bu istiqamətdə ancaq dövlət öz işini gördüyü kimi, eləcə də vətəndaşlarımız buna anlaşılı yanaşmalıdır, səbirli olmalıdır. Çünki 30 il ərzində, bu 44 günün müharibənin minalarda öldü. 44 gün ərzində də orada partlamayan minalar var, bastırış minalar var, tələm-tələsi. Bugün də görürük ki, ermənilər davam edirlər bu təxribatı. Amma 30 il ərzində çox böyük ərazilərimiz minalardan çirkləndirilibdir. Yəni, belə deyək də, minalarla bastırılıbdır. Tək mina deyil, meşələrin içində adi qumbaralar var, əl qumbaraları var. Onun özü əldə qarma yaradırlar məftillərlə ki, meşə cığırlarla vətəndaş gedəndə ola bilər cığırdan getməsin, kənarına geçsin. Ona da belə bir minalarda qumbaralarda qoyulubdur. Yəni, çox rast gəlmişik müharibələrində buna. Bunu vətəndaşlarımız anlaşdı, qəbul etməli və ancaq səbirli olmalıdır. Dövlət addım-addım, qarış-qarış ərazilərində təmizləyir və lazımi tədbirlər görür, beynəlxalq təşkilatlara da müraciət edir. Genişləndirilir, yəni bizə köməyə gələnlərin dövlətlərinin sayı da artırırıq. Biz işte arxayında ölürük ki, ermənilər bizə o xəritəni verəcək. Çünki bugün Ermənistanın siyasi rəhbərliyinin hərəkəti, bəyanatlarından görünür ki, ermənilər hələ də ağıllanmayıblar. Dəmir yumruq bunların başın üstündə durmalıdır. Ta ki,
xəritədə verilənden sonra, bizim ərazi bütövlüyümüzü tanıyandan sonra və sülh müqaviləsi qonşu ilə bağlandan sonra bəli, o dəmin yumruq olan başın üstündən çəkilməlidir. Fərman müəllim, proqramımız sona çatmaq üzrədir. Mən istəyərdim yenə diqqəti yönəldək vətəndaşların məlumatlandırılmasının üzərinə və siz bir ictimaiyyət nümayəndəsi kimi, media təmsilçisi kimi vətəndaşlarımıza nələri tövsiyə edərdiniz? Çünki kifayət qədər çox önəmli təkliflər səsləndirdiniz, deyək ki, müvafiq strukturlara bir çağırış elədiniz. Bəs vətəndaşlara nə deyərdiniz? Ümumiyyətlə, həmin ərazilərə getmək istəyənlər, təbii ki, baxın, arada səfərlər də təşkil olundu. Yəni dövlət qurumlarının nəzarəti altında, xüsusi hərbi qulluqsanın nəzarəti altında. Mən düşünürəm ki, vətəndaşlar dövlət qurumlarına müraciət eləməlidir. Əgər məsləhət olacaqsa, müəyyən kolon şəklində onların o səfərləri mümkün olacaq. Yəni bu bir yoldur ki, real vəziyyətdə, məsələn, indi baxın, müəyyən insanlar artıq səfər çərçivəsində öz yerlərinə baş çəkiblər. İkincisi, sadəcə, səbirli olmaq, gözləmək. Təbii ki, biz də başa düşürük ki, həmən ərazilərin təmizlənməsi, bayaq da qeyd olundu, xüsusən otlaq sahələrinin, meşə sahələrinin təmizlənməsi uzun illər çəkəcək. Amma yəqin ki, yaşayış yerlərinin təmizlənməsi daha az müddət tələb eləyir. Mən hesab edirəm ki, yəni bu imkan verəcək ki, insanların ora köçürülməsinə daha, məsələn, deyək ki, 15 il yox, deyək ki, 5-6 ilə mümkün olsun. Mən belə düşünürəm. Amma bütün bunlara baxmayaraq, əgər sabah insanlar ora gedəndə malqara saxlayacaqsa, malqaranı otlaq sahələrinə göndərilməlidir, yenə təhlükə ilə rastlaşacaqlar. Bütün hallarda biz onsa dözümlü millətik. Biz güclü millətik və biz yenə də biz səbirliyik və hesab edəm ki, bir az da dözə bilərik. Əsas odur ki, ailəmizi qoruyaq, yaxınlarımızı qoruyaq, millətimizi qoruyaq. Təbii ki, qanun vericiliyə mütləq rəyət olunmaq. Yox, təbii ki, necədir? Qanun qanundur. Əgər əslində bu qanun da insanlar üçündür. Çünki biz qanunu əməllənməsək, baxın, minadan ölənlərin sayı müharibədə ölənlərin sayından qat-qat çox olacaq. Biz bunu istəmirik. Və əslində, qarşı tərəf də bunu istəyir. Qarşı tərəfə məqsəd odur ki, bizim itkilərimiz artsın. Baxmayaraq ki, indi baxın, son günlər bir hadisə baş verdi ki, o natəmiz şəraitdə erməni meyitlərin saxlanması çıxdı üzə. Yəni, və qarşı tərəf əslində bütün dünyada həm milləti yanında biabır oldu. Baxın, yəni bu hökumət, Ermənistan hakimiyyəti öz millətinə qarşı da belə davranır. Yəni, onlar üçün dəyərlər yoxdur. Onlar üçün sadəcə bir məsələ var ki, baxın, illər boyu Köçəryan, deyək ki, Sərkisyan, ondan qabaqçılar, bunlar əslində millətə fayda vermək üçün gəlməmişlər. Gəlmişlər özlərinin sadəcə maliyyəsini artırmağa, milliyyətlərini artırmağa, yəni xalq üçün onlar. Nə o zaman, yaxud da indiki Paşinyan, onların məqsədi sadəcə xalqa xidmət eləmək deyil. Məqsədlər sadəcə varlanmaqdır. Və axırıncı hasilə göstərir ki, bunlar xalqa xidmət eləməyə gəlməyiblər. Çox sağ olun, mən sizin hər birinizə təşəkkür edirəm. Artıq bizə ayrılan vaxt sona çatdı. Aparılan müzakirələrdən gəlinən qənaət ondan ibarətdir ki, biz bütün hallarda işğaldan azad olunmuş ərazilərdə əhalinin təhlükəsizlik məsələlərinə xüsusi diqqət yetirməliyik. Eyni zamanda biz dövlətimiz tərəfindən müəyyən olunmuş o qanunverici orqanların qanunvericiliyin tələblərinə diqqət yetirməliyik və təbii ki, bütün hallarda Ermənistanın hərbi siyasi rəhbərliyindən hər an terror aktını hər an həyata keçiriləcək təhlükələri gözləməliyik. Çünki son hadisələr onu göstərir ki, ermənilər əslində həm seçki öncəsi, eyni zamanda da bugün Azərbaycanla olan münasibətlər çərçivəsində özlərinin çirkin əməllərini davam etdirəcəklər. Onlar öz havadarlarının vasitəsilə həmin o diversiya qruplarını işğaldan azad olmuş ərazilərə təxribat törətməyə göndərəcəklər və bizim vətəndaşlarımızın hər birisi maksimum dərəcədə səbirli, təmkinli olmalıdır. Dövlət orqanlarından xəbərsiz o ərazilərə səfər etməməlidirlər və eyni zamanda təbii ki, Azərbaycanın daxili işlər orqanları burada mənim dostum, qardaşım, tanışım və ya digər amillərdən istifadə eləməklə kimlərisə həmin ərazilərə buraxmamalıdırlar. Əgər onlar bugün desələr ki, əslində kimlərisə əraziyə buraxmayıblar, yalan deyirlər. Çünki xeyli sayda insanlar var ki, onlar əraziyə keçəndən sonra orada müxtəlif fotolar, videolar paylaşılır və onların keçdikləri ərazidə də mütləq dərəcədə polis postları və yaxud da ki, hərbi postlar var. Ona görə də Müdafiə Nazirliyinin və Daxili İşlər Nazirliyinin üzərinə
ən böyük məsuliyyət düşür və onlar da üzərlərinə düşən vəzifəni vicdanla yerinə yetirməlidir. Biz isə vətəndaş olaraq bütün hallarda öz təhlükəsizliyimizi, ətrafımızda olan insanların təhlükəsizliyini, ailə üzvlərimizin təhlükəsizliyinin qorunması məqsədilə işğaldan azad olunmuş ərazilərə qanunsuz səfərlərdən çəkinməliyik. Sağ olun, növbəti proqramlarda görüşənədək.